Salam hörmətli izləyicilərim, bir dənə ev tapmışam sizə. Gözəl də, şəxsi özünə tikilmiş 2,5 sotda kubçalı, yaşayış təyinatlı, gözəl şəxsi özünə tikilmiş evdir. Baxa bilərik hörmətli izləyicilərim. Hələ bir dənə variantdır, kəməri tutalmıyıqdır, hər müddəyi qaynaqlarıdır. Özü də çox bir qiymətə çıxıb da, inana bilməyəcəksiniz bu qiymətə. Aferin belə qiymətdir, gəlin gedək. Buradan da belə bir dənə qəşəng yeri var. Ətraf bütün hamısı evlərdir. Sakit yerdir, hörmətli izləyicilərimiz. Burada yaşayış təyinatlıdır. Evə də kucalma olur. Qiymət daha şok bir qiymətə. Mən bu qiymətə təmizsiz ev görməmişəm. İndi keçək görək içəridə nə var, nə yox. Hörmətli izləyicilərimiz, keçdik bax, betondur burası. Hörmətli izləyicilərimiz, gəlin. Göstərək sizə necə keyfiyyət. Bax, monolit betondur. Burada bir dənə otaqda hörmətli izləyicilərimiz, keyfiyyətlə. Monolit betonu da var yerində, pəncərəsi geniş, beton, monolit beton, super, şəxsi özünə tikilmiş, yancıq təmizli yerimizdir. Bak, burada da var, bak, belə bir şey var, hörmətli izləyicilər. Monolit betonu götürür, monolit deyə hörmətli izləyicilər, pəncərələr geniş, atmaları qoyulub. Burada da bir dənə sanuz evi yerləşir, bir dənə keçiklər hörmətli izləyicilərimiz baxsınlar, görsünlər necə var yandı. Hörmətli izləyicilərimiz, şok bir qiymətə, gəlin keçək. Gəlin keçin, yuxarıda bir, iki, üç, bir dənə də burada plaşəng var. Mənzərədir, hörmətli izləyicilər. Balkonu da var dənə belə. Əla bir dənə, bax evləri götür, hər tərəf evlərdir. Hər tərəf evlərdir, hörmətli izləyicilərimiz. Qəşəng bir dənə də variantdır. Betondur, bu da sanuzeli yerləşir. Aşağıda da, yuxarıda da sanuzeli var. Burada da bir otaq var. Baxa bilərim, qəşəng. Beton da, əsas o aşağısı betondur, pəncərələr. Qoşa daşla dikilib, yuxarını kəmərli, fundamenti. Bir dənə də bax, burada detsik otaq var. Baxa bilərim, qəşəng. Kəmərinin zoruna baxıram, görmək istəyirsiniz. Super bir dənə variantdır. Deməli, bir dənə də burada otaq var. Baxa bilərim, qəşəng. Şok bir qiymətə Sadıq kəsəbəsində yerləşir. Qəsəbəmizin ən ucuz demək olar təmirsiz evidir. Ən imkanlıdır satılır. Yeni ilə görə tələsim qaçırmayın bu fürsəti.